Sual verir ki, maşınları kasko sığorta etməkdə şəriət baxımından problem varmı? Varsa açıqlayardınız inşallah. Ümumiyyətlə, istəyir kasko olsun ya digər sığortalar olsun. Yəni, kasko iki tərəflidir. Yəni, bu sığortalar demək olar ki, əslində hamısı haramdır. Yəni, bəzən o məcburiyyət olduğu üçün insanlar onu edir. Amma bu könüllü olarsa, yəni bunun edilməsi sözsüz ki haram. Və hətta məcbur olsa belə, insan bilməlidir bu öz-özlüyündə doğru bir şey deyil. Və məcbur, yəni bunu etməsi də bilməlidir ki, məcburiyyətdəndir. Və ona görə haramdır ki, burada həm qumar var, faiz var və həmçinin yəni insan bilmədiyi bir şeydən ötürü pulun verilməsi var və yaxud da götürülməsi var. Yəni bundan pul götürülür, yəni hadisə olsa, belki bu hadisə olmayacaq. Yəni, məsələn, insan bir şey alanda bilməli ki, pulu nəyə verir? Buna ticarətdə qarar deyilir. Qarar haramdır. Qarar nədir? Qarar cəhalətdir. Və ona görə bir çox misallarla Peyğəmbər sallallahu aleyhi və səlləm qadağan edir. Məsələn, o ki, müləməsə, əlimi hansı paltarın üstünə qoysam, filan qiymətədir. Yəni, ola bilər, o bahalı da ola bilər, ucuz da ola bilər. Yəni, bilinməli, o cəhalət onu haramlaşdırır. Və yaxud da daşı atdım və nə qədər uzaqlığa düşsə və o məsafə filan qiymətədir. Yəni, bunlar hamısı qarar olduğu üçün, sadəcə yüngül qarar, yəni yüngül cəhalət icazəli. Məsələn, qarpız kimi, yəni məsələn, qarpızın içi bilinmir. Yəni, buna şəriətdə icazəlidir, icazə görür ki, yüngül olduğu üçün. Yəni, bəzən açırsan ki, xarab çıxır qarpızın və yaxud da digər belə qarpızı oxşayan meyvələrin. Hə, bunlar icra, amma ümumiyyə belə cəhalət var. Burada həmçinin cəhalət və qarar var. Həmçinin burada qumar var, faiz var. Ona görə bunlar əslində olmaz. Bir dənə icazə verilir ki, ona bu da yoxdur elə bir şey. Belə bir şey yoxdur. Ola bilər bəzi yerində, haradasa var dünyada. Ona görə ona deyib təmin ət-təavun, yardımlaşma. Yardımlaşma sığortası deyilir. Ha, o icazədir. Məsələn, yəni hər hansı bir məhəllədə bir qutu qoyurlar və məhəllə əhli, o küçənin insanları deyir ki, bura kim nə qədər bacarırsa, gücü çatırsa və bura pul atır və bu məhəllədə bir insanın başına bir iş gələrsə və ondan oradan xərclənəcək. Ola bilər kimisi 100 manat, kimisi 5 manat, kimisi 1 manat. Amma da məcbur olunmur ki, sən hər ay 100 manat verməlisin. Buna yardımlaşma sığorta. Böyle bir şey icazəlidir. Amma yox, sən hər il falan qədər verməlisən. Belə olmalıdır, belə olmalıdır. Məcbur olan bunlar, əlbəttə ki, düz şəriət baxımından düzgün deyil, haramdır.